busa ceslər düsturların kateqoriyasını hazırlayın. Çoxdan dəfə demişdim, statistik hansıdır, mətn hansıdır, riyazi hansıdır, mantiq hansıdır. Yəni bu ən çox ilişən suallardan biridir. Bir də düsturların adını əzbərlə bilməsəniz, ki, plan düstur nəyi şörür, testləri işləyə bilməzsiz heç vaxt. Yəni sənə produkt verəcək, produktın hasil olduğunu əzbər bilməlisiniz. Qrupa da bir də şəkil atmışdım düsturların qısa qeydlər məsələn, son sum toplayır. Sum if şərtə görə toplayır. Power güvətə əvəz edilir. Bax onu qısəzdə bilərin ki, rahatlıqla bir də biləsiz. Bir də bölgülər. Bağlar qeyd elədim kimi, bölgü mütləq şəkildə vacibdir. İndi baxaq ə, lent tablarımıza. Demişdik, Excel-də sənəd book 1 adlanır. Bunu da 2 dəfə qəbula salıb. Deyər hansı proqramda yaradılmış sənəd kitab adlanır, deyəcək Excel. Bu bir, ə və ya ki, kitab deyə bilər, fərqi yoxdur. Genişlənməsi XLSX idi. Sətir sütunun aldığını, diapazon xana nə olduğunu kəsənlər kəsdik. Bu gün işimiz lent tablarda. Yenə fayla gəlirik. Fayl demişdik, lent tabı deyil, fayl tabı deyəsək, menyusu pəncərəsi deyə bilər, amma lent tabı yox. Faylda birinci Word-dakı ki, kimi eynidir back düyməsi. Demək olar ki, fayl hissəsi Word-nə bənzəyir. Info pressi var, sənəd haqqında məlumat verir. New yeni sənəd yaratmaq üçün idi, Ctrl N. Infodan parol qoya bilərdik. Open, Ctrl O və ya Ctrl F12 idi. Mövcud olan hazır sənədlərimizi açmaq üçün idi və burada bir recent bölməsi var idi. Maksimum 25, yəni adi halda 25-ə qədər sənədləri və qovluqları əks etdirə bilər. Ayarlardan dəyişəndə isə 50-yə qədər eləyə bilərdik. Save Bu parametrlərlə yaddaşa vermək üçün də Ctrl S, Save as fərqli parametrlərlə yaddaşa verir. F12 də klavyaturası. Adını dəyişdirə bilirdik, tipini, müəllifini dəyiş, hətta parol qoya bilirdik channel optionsdan. Teqlər, müəllif və s. belə şeyləri dəyişə bilərdik. History tarixçəsi idi, print çapə vermək üçün idi, Ctrl P və ya Ctrl F2 idi. Share paylaşmaq üçündür. Export tipini dəyişə bilərdik burdan. Publish ə, Power BI sisteminə paylaşmaq üçündür. İkis də paylaşmaqdı mahiyyətən. Close dedik, cari sənədi bağlayır. Control F4 və ya Control W idi. Alt F4 isə proqramı bağlayırdı. Account hesabımız idi. Temanı və s. dəyişə bilərdik. Feedback geri dönüşlər eləmək üçündür. Options-dan məsruyumuz idi. Dili dəyiş, lent tablarını dəyiş, yeni lent tabı yarat, əvvəlcəli aktiv belə gizlədə bilərdik və s. Bir sözlə Excel özümüzə görə tənzimləmələri hardan aparırıq? Options-dan. Home tabs. Yenə yaddımızda saxlayırıq, lent tapı bölünür lent qruplarına. Clipboard, Font, Alignment, Number, Style, Cells Editing. Bu qruplardan ibarətdir. Clipboard uh, və nə iləildi? Cut, Copy, Paste, Format Painter. Mübadilə bufferində maksimum 24 dənəsini yadda saxlaya bilirdi. Cut copy elədiyimiz 24 fraqment yadda saxlaya bilir. Burada bir səhifədə 16 səhifə ümumi çap söhbəti yoxdur. Burada başqa yerdən keçəcək rəssul. Orda eninə 9, hündürlüyünə 9 səhifə sıxışdıra bilərik. Amma çapda elə bir söz demir. Bir də PowerPoint-də var 9 səhifə çap olunacaq bir səhifə. Açanda yenə 11 kalibri ilə açılır. Yenə 872 intervalında dəyişilir. Əllə daxil edəndə isə 1409 intervalında dəyişir. Word-də yadınızdadsa, əllə daxil eləmək, yəni özümüzdən yazdığımız 1638 idi. Excel-də PowerPoint-də ən böyük olacaq. 14000 olacaq PowerPoint. Şriftin adı, sən böyük, kiçilt, bold, qalın yaz, italic, altdan xətt yaz. Haşiyə al. Belə seçdiklərimizi haşiyə ala bilərik. Ya hamsını alıb kənabların alvörtdə də var idi. Arxa fonu rənglə. Görs, burada yazım dəyişmək flamastırı yoxdur. Bir də yazının öz rəngindəyiş. Burda isə yazının öz rəngini dəyişə bilərik. Word-dən fərqli olaraq burada nə var? Word-də var idi uh, left, right, center bir də justify tənzimləmələr. Üfüqi tənzimləmə var idi ancaq. Burda sağdan, soldan, mərkəzdən var. Əlavə olaraq şaquli tənzimləmə də var. Yuxarı, orta, aşağı. Bu üçü şaquli tənzimləmədir, bu üçü fiqi tənzimləmədir. Word-də dedik ki, şaquli istiqamətdə yazı yazmaq olar, məsələn, üzü yuxarı. Dirdik, bəli, ancaq cədvəlin içində. Burda sözü deməyəcək, çünki Excel öz cədvəldir. Yəni istənlərin halda rahatlıqla yaza bilərik. Belə 45 dərəcədə qoya bilərim və s nə qarşıdan keçəcək, bu bucağını artırmaqda olur. Özümüz də təyin eləyə bilərik. Sağa, sola çəkirik yazını. Raptext nə şey arıyır? Deyək ki, yazı yazıram. Bir neçə xana keçdi, baxın. Sığmır bir xanaya, keçir bir neçə xananın üstünə. Am əslində bunlarda yoxdur yazı. Fikir verirsiz? Mən bura yazı yazsam, onu qıracaq avtomatik. Baş mənd istifadəçilə məcbur bir neçə xanada yox. Bir xana içində alt-alta yazsın. Kəsməsin başqa xananın üstünə. Onda ki məmən rap text çatar. Rap textləsəm, gördünüz, bir xananın içində bir neçə sətrdən yazdı. Klaviaturası Alt Enter idi. Alt Enter yadınıza gəlirsə, Windows-da properties-də. Yəni sbox-da xüsusiyyətlər pəncerasını aktivləşdirirdi. Bir də praktiki bir şey yadda saxlayım. Məsələn, burada bir yaz yazırıram. Mən mausla onu seçsəm əgər Siz tip başqa bir şey yazmaq istəyirəm. Test. Onda bunu silib yerinə test yazacaq. Yox, mən əgər e bunun üstən 2 dəfə bassam görürsüz? Yəni əgər e aktivləşdirsəm, o zaman davamına yazacaq, nə etsəm. Bax, fərqi budur. Biri var belə seç, seçəndə silib yerinə yazır. Bir də var, aktivləşdir. F2-yə də 2 dəfə klik bas. Ondan sonra yazanda davamla yazır. Bu çi fərqi qarışdırmayın. Bir də demişəm, praktiki bunda deyim, sual sala bilər. Tab basanda sağa doğru gedir. Enter aşağı gedir, tab sağa doğru aparır. Dəyər olduğumuz yerdə misal üçün 5 dəfə enter basıb 3 dəfə tab bassa hansı xənyəcələrik? Enter basanda aşağı doğru düşəsiz, tab basanda sağa doğru gedəsiz. Təbii ki, Shift ilə bassaq bunu. Ümumiyyətlə keçidlər elə bir şeydir ki, Shift keçidləri də tərsin eləyir. Necə kənara aşağı gedirdisə, Shifti basılı tutub Enter bassaq yuxarı qalxır. Shifti basılı tutub Tab bassaq tərsinə sola gəlir. Shift həmişə keçidləri də sola aparır. Məsələn, Flip 2-də keçmişdik. Gözüm bir neçədən bel açım. Baxın. Sırayla gedir. Shifti basıb Alt Tab bassaq görürsüz geri qaytarır. Çətitlərdə həmişə şif tərsin elir. Bunu da praktiki yaddağınızda saxlayın. Merge ne bir neçə xanan birləşdirmək üçündür. Baxın 9 6 dənə xana seçmişəm. Merge vursam birləşdilər. Eee, pasqura onda bu xanan adı nə olsun? C2 D4-ü olsun ya nə olsun. Baxın, birdə dənə birinci xanan adını götürəcək ki, fikir versə C2 yazır. Addotsunda bu xana, birləşdirən xananın ümumi adı nə yazır? ə D2 Telegram number qrupuna Bu qrup nədir? Ə xananın tipini, xananın, sütunun seçdiyimiz xanaların tipini təyin edə bilərik. Hər şey yaza bilərik, bədət yaza bilərik, currency pul vahidi, start date, long date və s. Məsələn, bura 5 yazıram. Burdan da praktiki sual salıb hətta bunların üçünə də eləşib. Yəni diqqətli olun, onları yenidən sala bilər. Bu nədir? Deməli, ə, 5 yazıb mən dolları bassam əcer. Baxın, bir neçə ölçü çap pul vahidi var. Dollar bassam 5 dollara çevirir avtomatik. Funt sterlinq, euro, yuan və sair bunlardan qoya bilərik. 55 ədəsimiş avtomatikə zora 55 funt sterlinq atır. Qaytarıq yenə ola. Kəsr qoysam özü kəsrə çevirəcək və avtomatik arxasına 2 dənə sıfır atır. İndi ayarlardan keçəcək, onda tənzimləyə bilərik. Yəni çəsr hissəsində çıqıraqım saxlayır. Bəs yaxşı, indi siz mənə deyincərim, hamı öz fikrini qeyd eləyə bilər komment yerinə. Bəs sizcə mən ə, 6 yazmışam. Bunun faizi bassam 6 faizim olar, 0.6-m olar, 600-m olar, 60-m olar. Hər öz fikrini qeydə alasın. Düzdür. 100 qatın yazacaq vahid 100%-ə bərabərdir. Elə yadda saxlayırıq. Bir 100% deyir, 200% deyir və s. Nəçədirsə vurun 100-ə. Burada yuvarlaqlaşdırma var. Baxın bu ikisə. Bu yuvarlaqlaşdırır. Yuvarlaqlaşdırma nə zaman üzərinə bir gəlirik? Əgər ə, 0 1 3 4-dürsə o zaman ə, əvvəlki rəqəmin üstünə heçnə gəlmir yox rəqəm siləndə. Yox, artıq 4-dən böyükdüsə 5, 6, 7, 8, 9 olanda üzərinə 1 gəlirik. Baxın indi mən bunu vursam, baxıncı siləcəyimiz 0-dır. Ona görə el, 69 yerində qalır. Amma indi siləcəyimiz 9 olduğu üçün 6-nın üstünə 1 gələcək, 7. İndi də siləcəyimiz 4-dən böyük olduğu üçün bizə yuvarlaqlaşdıranda hırdal 6 verir. Hansını istəsə orada saxlaya bilərik. Bu birsinə isə hazırçı yıraq atara bilərik. Stil verə bilərik xanaya. E, Burda əsas stil də işimiz nədir? Cədvəl içində cədvəl yarada bilərik. Ad deyək, yaş, bir də maaş atıram. Bir neçə variantlar atıram. Əlində 21 yaşı var. 6-1500 manat maaş alır. Fərid 20 yaş var, yaşın müravitəsilə 5500 alır. Cinayət 29 yaş var, 9500 alır. Deyək bir dənə cinayətində işimiz var. Bunda 18 yaş var, hələ staja gəlir. Bu 1500 alır. Bu Azərbaycanın 10-15 il sonrakı maaşlarıdır. Elə düşünün. Bunu bir cədvələ çevirirəm. Amma indi bir məsələ var. Mən yüklərdə sütunlar qeyd eləmişəm, başlıqlar İndi mən burdan format seçəbilərəm. Table format seçirəm. Belə bəyəndiyim bir dənə format seçəcəm. Deyək, bunu bəyəndim. Bir yazı gəlir ki, burada qalışın. My table has headers. Mənim cədvəlimin başlıqları var. Mən də təsdiqləyirəm ki, bəli, var. Ad, yaş, məş. Öz sütun başlıq sütunum var. OK bassam, gördünüz, onları avtomatik sütun kimi qəbul elədi. Yox, mən onu sütun kimi qəbul edəmsəydim ki, mənim cədvəlimin başlığı yoxdu. 12-ni görürsüz. Onlardan yuxarıya bir dənə sütun bir, 2, 3 atacaq. Bəs bunun üstün cəhəti nədir? Hər sütunun refill imkanı var. Məsələn, adda filter imkanı var. Üçün, filter var. Ancaq deyirəm günayları göstər. Gördüyünüz bunu görsə də bilər. Maşda əmr verirəm. Gritən. Deyirəm 5500-dən çox maaş alanları göstər. Gördüyünüz 6500, 9500 göstərdi. Yəni belə rahat filter imkanı var. Amma mən, eee, xanaya hər hansı bir stil versəm bu xanan bunlardan demək olar bir fərq olmur, sadəcə görüntü fərqi yaranır. Cells qrupu, eee, sual verir, insert hardadır? Düşünürdük ki, biz insertlə len tab kimi keçmişik. Amma bir də insert əmri var. Insert cell xanaya və belə, row sətir column sütun və insert sheet yeni işçi vərəq əlavə elə. İşçi vərəqində klavyatrası shift F11-dən əlavə edirdik. <coughs> delete düyməyə <deyni> gəldə <qayda>, də. <coughs> Xananı sil, sətri sil, sütunu sil, işçi vərəqi sil. Bax bu delete sheet-i şi, salbım ton əvvəllər. Sualı necə qoymuşdu? Home cells delete delete sheet ardıcılığı vermişdi slashdan yəni də ardıcılıqla vursa nə baş verər? Bir də nə axırincə biz baxaq. Delete sheet nə eləyir? Cari işçi vərəqi silir. İndi çaşdırıcı nə var? Yaxşı qeyd eləyin görək öz fikrinizi. Sizcə sütunun bax qulaq asın sonra. Sütunun eni olar, yoxsa hündürlüyü? Sətirin eni olar, yoxsa hündürlüyü? Ya hərcisində hərçisi olar. Hər öz fikrinizi qeyd eləsin. inşallah. Deməli bu sual düşsə hamı səhv yazacaq ha. Hə? Bir dənə hüseyn düz yazdım. Sütunların deyirəm başqa düz yazan var. Sütunların eni olur, sətirlərin hündürlüyü. Zəhra da düz yazdı. Yaxşı, bu sütunun hündürlüyü nəcisdir? Panel ilə bilərsiz bu sütunun hündürlüyünü? Darıq çörək sütunun hündürlüyü dəyişir. Xeyr. Sütunun enini tənzimləyə bilərik. Gördünüz? Sətirlərin hündürlüyü olur. Bu birinci sətirdə onun hündürlüyünü tənzimləyə bilərəm. Sütunların eni sətirlərin hündürlüyü olur. Bax buna diqqət eləyin. Elə formatda da bunu deyir. Baxın Row height sətirlərin hündürlüyü, sütunların eni. Ya da avtomatikə qoya bilərik, özü avtomatik en uzunluğun tənzimləyəcək. Bəs yaxşı, belə bir praktika sualı salsasızsa. Desə ki, "C sütununun enini tənzimləmək üçün axıra qədər qulaq asıb sonra yazırsınız." Testunun enini tənzimləmək üçün mausu C ilə D-nin arasında qoyub, yəni oradan sıxıb sağa, sola hərəkət elətdirəyəm. B ilə C-nin arasında sıxıb sağa, sola hərəkət elətdirəyəm ya da hər ikisi. Siz cansınız olar. Bəli, C və D. Ancaq sağ tərəfə. Hər hissə deyən yoldaşlar. Bax C-nin ölçüsünü tənzimləmək istəyirəm. Bu tərəfə qoyuram. Görüncə dəyişdi. Bu yox belə çəkirəm. Görüncə dəyişdi. Xeyr. C-ni dəyişmək istəyirsənsə sağına, ancaq sağına. Sütunlarda isə bu aşağısınadır. Bax, buru aşağı hissəsindən tuta bilərəm. 1-in Bir, ölçünü dəyişmək istəyirəmsə 1-lə 2-nin arasına qoy. Belə yadda saxlaya bilərsiniz ki, bax düşünün. A-nın solu var? Yox. Deməli A-nın ölçüsünü hardan tənzimləyə bilərəm? Sağdan. Birinci sətirdən aşağı sol olduğuna görə, sətrlərdə aşağıdan, sütunlarda sağdan. Haid on height sətiri gizlədə bilərik, sütunu işçi vərəq gizlədə bilərik. Yadınızda qalsın, bir şey gizlədə bilmirik, o da xana. Yazdığımız məlumatı da, düsturu da vəsait gizlətmək olar. Bak bu düzbucaqlı şəkildə olan bir ə, necə deyək, bir işçi vərəqdir. Mən buradan sütunu gizlədə bilərəm. Haid eləyirəm. Gördünüz, bir sütun çıxaranda nə olarsa pozulmur. Sətiri də haid eləyə bilərəm. Pozulmur. Vərəqi də eləyə bilərəm, amma təsəvvür edin, ortadadan bu xananı çıxartsam, hansı xara keçəcək? Avtomatik o düzbucaqlı neynəyər? Pozulur. Səsim hamda gedib, ya, yox. Deməli Excel-də nəyi gizlətmək olmaz desəm, Bir də nə deyirik nəyi? Xananı olmuş. İndi burada da imtahana bir dəfə sual salmışdı. Deməli, anhydride columns soruşurdu. Deyir, anhydride columns eləsəm nə olar? Qızdırılmış sütunlar aktiv olacaq. İngiliscədən tərcümə. Həmişə deyirəm, Office paketlərindən də tərcümə cavabdır. Yəni sadə şeylərdir. Anhydride columns. Bu cür sözü bilməmək demək olar ki, səriətimiz belədir. Burada nömrə shift işçi vərəqin adını dəyişirik. Maksimum 31 simvol qoya bilərdik. <laughs> Move or copy shift işçi vərəqin yerini dəyişə bilərəm ya da kopyalaya bilərəm. İşçi vərəqin rəngini dəyişə bilərəm. Nə iş mə yaradır? Aşağıda baxın, shiftlərin rəngi dəyişəcək. Yəni tələbələr haqqında olanları qırmızı edirəm, müəllimlər haqqında olanları göy və sayır. Çox rahatlıqla bilmişəm, qırmızılar tələbələr haqqındadır. Filan şey edəndə gəlib qırmızıya birdə girməyin boşuna. Özüm üçün belə rənglər bəyə bilərəm. Protect sheet işçi vərəqi qoruya bilərik, parolla qoruyuruq. Lock cell xanasını qorumaq üçündür. Bir də Format Cells. Bax bizə lazım olan əsas pəncərə buradır. Dialog pəncərlərinin içində Exceldə bura vacibdir. Control 1-lə açılır. Excel uh, Word-də Control 1 line spacing-i bir elirdi. Line spacing nə idi? Sətrlər arası məsafəni 2 iki eləyirdi Word-də, 5 də 1.5 eləyir. İndi burda Control 1 və yax da ki, burada bəzi qrupların aşağısındakı bu işarəni vuran da açır oranı. Görürsüz, format says pəncərəsi. Qrupu çoxdur. Bayaqları ədəd yazanda avtomatik arxasına 2 də nə sıfır atdı, kəsr yazanda. Biz bunu artırıb 4, 3 və s. eləyə bilərik. Minliklərdən istifadə elə bu nə deməkdir? Rəsmi rəqəmlərə fikir veribsə 1 milyon necə yazılır? yazılır 1,30 sonra 0.30. Yəni 3 dənədən 1 həm şəyirlər. Bax ondan istifadə eləyə bilərik. Pul vahidi var idi bayaqlar. Fikir verdinizsə 4-5 ölçən pul vahidi idi. Amma burdan bütün ölçən tapa bilərik. Həmişə deyirəm, baxın Azərbaycan varsa deməli bütün ölkə var, axtarmağa dəyməsiz. Yəni nə istəsəniz tapa bilərsiz manata çevirə bilərik. Vaxt tarixini daha fərqli formalarda yaza bilərik. Hər şeyin daha geniş imkanlar verir. Bayaqlar bucaq altında fırlatmaq var idi. 90 vəsəir 45 dərəcə fırladırdım. Amma burada bucağı özümüz təyin edə bilərik. Yadda saxlayırıq, sual verər. Exceldə mətnlər hansı bucaq altında yazmaq olar? Müsbət 90-dan mənfi 90 aralığına gedib cavptan 180 götürmür. 180 bəlkə 0-dan 180-ədir. Yəni tərsinə yazmaq olmaz. Baxın, geri qaytmır. Ancaq müsbət 90 və mənfi 90 intervalında yazmaq olur. Burda nə əlavə şriftlər var? Məsələn, font qrupunun içində superskript, subskript yoxuydu. Üstünə xətt çəkmək yoxuydu. Çünki niyə Excel-də bunlar elə çox istifadə olunmur? Buraya əlavə qoyub ki, əgər lazım olsa, burdan istifadə edərsən. 2016-dan 19-a arasında ciddi fərq yoxdur. Bir-iki primitiv şeylərdə fərq var. Sonracəcə Altosam bunun 5 dənə əmri var. Yadda saxlayın, biri samın özüdür, yerdə qalan 4 dənəsindən statistik düsturlardır. Average, count, maksimum, minimum. 5 düstur var. Field doldurmaqdır. Maraqlı bir əmirdir. Bunu 9 ildə Hollandiyaya qədər bircədən tələbəm düzləyib bu sualın cavabını. Bu suala soruşmayınzam, çünki burada praktiki yaza bilmirsiniz. Bir də yazaq. Sizi birləşdirən dəyər. Nə deyəcəyəm? Bu xanan seçirik. Bu xanan seçib sual verir. Fill down vursam nə olar? şariyəyə baxın yuxarıdan aşağı gəlir hansı xara kəsən deyər. Komment yazmağa zəhmət eləməyin. E, deməli nə edəcək? E, baxın tələbən çox qarışıqdır ki, bu flan yerə keçər, o flan yerə keçsər elə şeylər olmur. Bircə dənə yazdığımız xanaca dəyişəcək. Vəsü. Heç biri dəyişmir. Bax bu A B C D 4-ü də yerində qalır. Olduğu kimi 4 yerində qalır. Fill down eləsən bir dənə yuxarıdakını kopyalayıb seçdiyimiz xaniyə yazır. Komment yazmayın. Right eləsəm işarə soldan sağadır. Seçdim xananın solundakını kopyalayıb həmə kanaya yazır. Görürsüz? Left eləsəm sağdan sola. Bu forma verir. Bu diapazonda daha çox işimizə yarayır. Məsələn belə elib down eləsəm yuxarıdan aşağıya doğru hamsını neyəcək? Kopyalayır. Görürsüz? Hətta buranın stop belə sürüşdürəndə də olur. Belə də burada ədədi həndəsi silsilələr yarada bilərik, seriyalar. Baxın, gəlin belə edək, qalxaq bir parı. Açıq qanasına istərləm bir ədəd yazıram 8. Və seriyadan bir şey seçirəm. Rows columns var. Row seçsəm sətir boyca gedəcək yazdığım məlumat. Column seçsəm sütun boya aşağı doğru düşəcək. Row seçirəm. Line rəd silsilədi ədədli silsilənsə də ya toplaya-toplaya çıxa-çıxa gedirdik. Bir də həndəsə silsilə var. Cücə burada vurub ya da bölürük. Cücə bu vaxt tarix avtomatik doldurma buna lazım deyil bizə. Can ədədi silsilə göstədirəm. Step value. Sizə lazım olan burada step-n stop olacaq, vsü. Ya yəni step value silsilə fərqidir, neçəni neç çarpsın. Deyirəm 5-5 art. Harda dayan 40-da. Onda biz xanıya 8 yazmışdım addımız 5dir. 8-ci də 5 gələcək. 13, 18, 23, 28 belə-belə gəlib 40-da dayanacaq. Deyir ən axırıncı hansı xaniya nə yazılar? Sən bunlara baxıb özünmən cədvəl çək. Yəni buranı verməyəcək görüntünü. Bir dənə bunca verəcəksən əvşə. 8 yazır. Rolls tez cədvəl formasına sal. Sətir boyu get üstünə 5 gəl. 13, 18, 23, 28 bu formada transformator. Anaxtınca hansı xaniya nə yazılacaq? G2-yə 38. Nə tə olacaq? Biləmirəm. Transformatorlara bağlı saplayım. <laughs> Sutunboy eləsəydim, gəl sutunboyda həndəsəsin siləyək. <laughs> Derəm 2-yə vura-vura get, yüzdə dayal. 40-a dayalsan ki, 38-in üstünə təzədən 5 ələndə 43 olacaq on beş beş gəlir. Ə, elə yer də dayanır ki, artıq bunun üstünə beş gələ bilmirsən. Özündən 40-a tamamlamır. Məsələn, burada da artıq sütun boyu həndəsə silsilənin 2-yə vur. Gördünüz, 8, 16, 32, 64 dayanır. Niyə? Çünki 64-ü artıq 2-yə vursan nə olacaq? 128. Onda da deyirik, A5 xanasına 64 yazılacaq. Klip təmizləməkdə deyək bunun bəzəyin falan hər şeyini yazıram. Ol hər şeyi təmizlə. Format ancaq bəzəyini təmizlə. Kontent ancaq məzmununu təmizlə. Comment şərt parçalarını təmizləyir, hyperlink istinadları təmizləyir. Sort and filter müəyyən əlamətə görə sıralayıb filter verə bilərik. Find and replace qutu bunlar da Word-ən keçmişik. Word-olla nə incini ça eləməyəcəm çünki başına vaxt itkisidir. Word-ün videosunu da qoymuşam, dərsinə keçmişəm. Oradan baxırsınız. Səraya baxaq. Insert. Table yaratmaqda bura ilə da işimiz yoxdur. Illustration da picture, shape, şey, figur, ikonlar, üçdə şəkillər, SmartArt, qrafiklər, daha doğrusu ağıllı qrafiklər deyək və screenshot arxafına əlavə elədinizsənə də adıns bu demişdik. Bizim play marketdə. Burada illustrations ilə chart diaqramı ayrılıqlar. Niyə? Çünki Excel-də diaqramlardan çox istifadə olunur. Word-də illustrationsındadır, hamsını illustrationsındadır. Excel-də mə bu ayrı bir qrupdur. Chart və sparklines kimi iki qrup ayırıqlar. Burada mini diaqramlar qurmaq üçündür. Bir də burada maraqlı bir əmr var, 3D map ə coğrafi məlumatlarımızı xəritələrdə əks etlətmək üçün də görək bizim ölkələr tanıyacaq şəhərləri Bakı yazaq Quba, Cənğizə və s. Məncə tapdığın görsə dəram Ənçə bəzərlər rahat tanıyır. Burda da niyəsə indi proqrama görə error verdi. Hər cə ölkələri, həcə Türkiyə şəhərlərini eləyəndə çox qəşəng xəritədə göstədib tapır. Baxın belə bir şeydir. Müləncələr tünd ola bilər, solğun ola bilər. Məsələn, bölgələri yazırıq. Gəncədə 20 dənə falan şey var. Lap məktəbin sayı deyək, Gəncədə 500-dəndir, Bakıda 1500 dənədir, Fland rayonunda 3 dənədir. Əgər hansı rayonda çoxdusa, onda nəyisə daha tünd rənglə göstərəcək. Hansında azdsa, solğun göstədir və ya zolaqlar olur, bəzi bölgələrdə statistika göstərdilər. Televizörde falan da zolak uzun olan da çok olan uzun olur, az olan da kısa olur. Bak her şeyler yelmeçinde. İstilik, kabardık və sair bile adlar verirler bunlara. Hmm. video videokarttan bağlı problem var ona göre. Buradan da filter verə bilərik, amma slicer dilimdir. Yəni cədvəlin müəyyən hissəsinə çəkiltr verə bilərik. Link istinadlardı. Text içindəşərin hamısını keçmişik, simvol keçmişik, equation düsturları idi. Page layout Word-dəki dizaynla layoutun birləşməsidir. Word-də 2010-da 10 versiyalarında page layout var idi. Dizaynla layoutu birləşdirmişdilər. 2019-da ayırdılar temalar margins kənar boşluqlar orientation kitab və albom formatı vərəqin ölçüsü indi print area var. Məsələn mən çap eləsəm, deyək buralarda yazı yazıram. Hətta rəngli buranı, iki bilək. Baxın mən control P eləsəm hamsa çapə gedir. Amma bir də var. Seçirəm buraları. Buraları set eləyirəm. Ancaq buranı printə göndər. İndi control P vururam və çıxıd effektisini də alacağıq. Məsələn lapu qədər götürürəm, set eləyirəm. İndi control p vursam gerəs ancaq seçdiyim hissə çapa gedəcək. Bu nəslində print-dan print selection ilə də eləmək olar. Adımı alsan seçib print selection eləyə bilərik. Vörtdə də var idi bu, amma lent tabında yox idi. Background-u bilirik, arxa fon ərazisə şəkil əlavə etmək üçündür. bayaqlara rəsul sual vermişdi ki, Word-də çap söhbəti var idi 16 səhifə. Burda elə səhifə söhbət yoxdur. Scale to fit var. Əninə e 9 səhifə sığdırmaq olar. Hündürlüyinə 9 səhifə yerləşdirə bilərik. Yəni maksimum bunu soruşa bilər, başqa heçsə soruşmur. Sheet options-da içində şey aktiv deaktiv edə bilərik. İndi burdan birbaşa view-a keçəcəm. Baxın, tor xəttli və headings başlıqlar. Niyə view-a keçirəm? View-dan 4 şey aktiv edə bilərik vərtdə vərtdə xatırlama eləyirəm, roller, grid lines bir də navigation panel var idi. Excel-də isə xətcəş, tor xətləri, demişdim, bu ikisi hamsında var. Reaktiv olmama səbəbi odur ki, xətcəşin page layout da aktivləşir. Grid lines tor xətlərini deaktiv edə bilərəm. Formula bar, düstur sətrində deaktiv edə bilərəm və headings başlıqlar. Bu dördü burada ola ola headings-lə grid lines eynisini gətirib page layout-a qoyublar. Quick options qrupuna Qoyma səbəbi odur ki, baxın normalda print eləsəm görürsüz nə başlıqlar, nə də tor xətti çapı getmir. Amma biz burdan hansını istəsək, onu əgər bu print düyməsini aktivləşdirsək, baxın kisində də aktivləşdirdim. Gördüyünüz həm başlıqlar, həm də tor xətləri çapı gedir avtomatik. Arəyns qrupunda keçmişdik. Önə gətir, arxıya apar, qruplaşdır, fırlat və s. Formulas düstur sətridir. Insert functions. Bax bunun şəklinini imtahana salmışdı fx-ə. Buralardan əmrlər falan salmışdı, bir də fx. Bu adı altdakı sözü salmamışdı heç birində. Deyil də hansı yerə düstur əlavə etmək üçündür. Və Excel-də həddindən çox düstur var. Və bu qədər düstur var. Sadəcə bizə lazım olanlar o kəstiklərimiz idi. Yenə bayıqlar alta salın 5-6 təmriyəldir. Sum, average, count, maximum, minimum. Presentle sona lago istifadə olunan düsturlar, maliyyə düsturları, logical məntiqi, text, mətn axtarış, aha doğrusu, lookup axtarış, vaxt, tarix, riyazi əlavə düsturlar. Buralardan bir dənə bunaca fikir verək, qalanı vacib deyil. Buraları ötər oxusanız kifayətdir. Belə bir şey yazıram, bərabərdir sum. Belə bir şey edirəm. Bura yazıram bərabərdir bu xana, istəcələ bu xana. vur 25. Görsün cavabları yazır mənə. Burda da kök altı 9 yazıram. Mən bu əmri vursam uşaq formulas, düsturları görsət. Gördüyünüz cavabı yazmır. Bir, bir az belə uzandı, bunu artı zəldirəm. Baxın. Heç birinin nəticəsini vermir. Hətta bura yenidən product yazıram. Hasil Enter bata mənasəsini göstərmir. Niyə? Çünki bu əmr aktivdir ki, düsturları göstər. Ola bilər də sən qarşılıqlı bir düstur yazıbsan. Nə isə bir nəticəsini hesablayıb eləyən. Hardasa xəta edibsən. Da bir də oturub bir-bir baxmayasən. Görün burada nəyə vurub, bunu düzməyib. Bir də nə şo formula seçib, burdan avtomatik baxa bilərsən harda nəyi yazıb. Data lenti də məlumata əldə etmək üçündür. Ox sistemdən məlumat əldə elə, veb sənədlərdə nəlavə elə, başqa mənbələrə müraciət elə. Hər hansı bazalardan əlaqələr qura bilərik. Bazalarımızı yeniləyə bilərik, hər hansı bir mənbələrdən məlumat sənədə əlavə eləmək mümkündür. Sort and filter keçmişdik, amma indi burada sualı necə qoyar? Buna diqqətli olun, model testdə də verir. "Dəyər sort and filter qrupu hardadadır?" Qrup nə demişdik bu vaxta yazılan yazı hissəsində? Sort and Filter qrup kimi datadadır. Desə Sort and Filter əmri və Sort and Filter əməliyyatını haralardan həyata keçirə bilərik? Home Editing-in içində var, qrup deyil bu. Qrup Editingdir. Home land tabın Editing qrupundan Sort and Filter eləyə bilərik və datadan eləyə bilərik. Əmr kimi Client tabında var, Home-da datada. Qrup desə yalnız datadadır. Tək Filter qrupu desə o da insertdədir. Buna diqqət eləyəsiz. Buralara ötəri baxarsınız validation şərt qoymaq üçündür. Məsələn, şərt qoyuram ki, bütün ədəd yazsın. Amma between arasında yaz, arasında olmayan yaz. Deyir not between. 10-20 arasında 25 arasında olmayan yaz. Məsələn, 9 yazıram, götürür. 11 yazsam götürməyəcək, ki, müəyyən bir şərt qoyubsam. 26 yazsam götürür. Group and group Excel-də iki yerdə qruplaşdırmaq əmri var. Biri Page Layout-dakı qrup əmridir. Bu obyektləri qruplaşdırırdı. Fiqur, şəkil, belə şeylər. Data-dakı qrup sütun və sətirləri qruplaşdırır. Bu dördünü seçdim. Görürsünüz, rahatlıqla qruplaşdıra bilərəm. Buna gizlətmək demirik, çünki burada bilinir ki, var, nəsə qruplaşdırmışam. Review ə Word-də keçmişdik, demək olar hər şey. Bunlar eynidir. Sadəcə burada protect sheet var. İşləyəcəyə parol qoya bilərik. Bir də workbook sənədə parol qoya bilərik. View. Sənədin 4 görünüş rejimi var. Normal görünüş. Bax bunları kəsib imtahana sala bilər. Normal, page break, page layout with the custom. Normal görünüşün digərlərindən necə rahat fərqləndirə bilərik? Yarın keçin başqa şita. <laughs> <laughs> Diqqətlə baxın. Sütun xanaya bitişikdir. Sütunlar da sətirlərdən xanaya bitişikdir. A sütunu A1 xanasına bitişikdir. B sütunu B1-ə bitişikdir. Amma page layouta fikir verin. Görürsüz bir vərəq formatına düşdü. A sütunu A1-ə bitişik deyil. Burada da nə qədər boşluq var. Hətta bir pad də yaza bilərik başlıq. Page stunda bitişik deyil, sətirlər də bitişik deyil. Əgər belə ayrılıbsa vərəq kimi, onda page layoutdur. Bitişik isə normaldır. Dəftərlərə yazı yazaq. Page breakdə isə qırmaqdır. Mənağı kəsir, ancaq məlumat olan hissə görsənir. Baxın qıraqlar boz rənglə görsənir sizə belə vərəqi kəsib verəcək, qıraqlar boz görsəniz, avtomatik page breakdir. Digər fərqləndirən cəhəti odur ki, arxasına fikir verdiyiniz peycin nömrəsi yazdır. Ki bu birinci səhifəndir. Bura keçsəm, hələisdir 1-dəsən. Amma bura keçəndə göstərir, bax burdan bölüb. Deyir bu artıq ikinci vərəqə keçibsən. Mən bunlar silsəm, yazı har da varsa, ora qədər qırır. Yəni hardan qırır bu, fikir verin. Ən axırıncı bu sütuna yazı yazmışam yerə. -ye sətir olaraq da 8-ə yazmışam. Ona görə E8-də yes, avtomatik dayanır. Custom-da ki fərdi də bunu verməyəsə, çünki özümüz yaradıb özümüz xüsusiyyət təyin edirik. Miguel 1400 idi. Əlavə burada Windows-un içində bir dənə freeze var, dondurmaq. Maraqlı əmrlərdən biridir. Bir var dondurmaq əmri, bir də var doldurmaq əmri. Qarışdırmayın. Home-da fil əmri var idi. Bu doldururdu. Friz dondurmaqdı. Bu nə şey yaradır? Böyük bir siyahıdır. Olsun. Ad Soyad, kimsə ad-soyad, kimsə atadı və sair. Maş, yaş belə bir şey düzmüşü gedir. Burada da yüzlərlə insanın məlumatlarını qeyd eləmişik deyək ki. Yəni sütun da çoxdur. Sən bir şey yoxluyursan və ya hütəkinə nəsə diqqət batırsan, sən düşürsən, 200-cü adama çatır. Yadınızda qaldı bu sütun nə sütun idi, bu sətir nə sətir idi. Bax belə bir şeylər verir yansıtma özüm üçün. Yoxdur. Mən düşdükcə fikir verin, o başlıqlar avtomatik itdi. Belə düşdükcə onları itirəcəm. Bu sütun nə idi? Bu sütun nə sütun idi? İstəyirəm baxın, təzədən bir də qayıdıb gəlib yuxarı qalxmalsan, çək görəm bura nə idi. Belə baxa bilərik. Amma bir də var, buranı dondurmaq istəyirəm. Hə, bununla 1-6 seçim, freeze. Ya istəsən kətrini dondur, sütunu dondur, ya da ümumiyyətlə hər tərəfli dondur. Gördünüz, bir dənə belə xətt getdi. Aşağı düşdükcə görürsüz, bura avtomatik neyin yerində qalır, tərpənmir. Nə qədər sən hərəkət elətdirsən də ora tərpənməyəcək, bax. əlbəttəcə heç. Hə, bir də iki dənə şey deyəcəm. Diqqət olub. Ə e, birini yadda saxlayasınız. İkisini demə səbəbi budur ki, ikisini də sala bilər. Amma niyə birini yadda saxlayırıq? Biri o birsinin tam əksidir, tamamilə əksidir. Birini yadda saxlasanız, avtomatik obsin soruşsa əksinə yazmaqla tapa bilərik. Nədir bu? Bir-birinə əks olanlar. Bunda imtahana sala bilər. Xanaya istənilən bir rəqəm yazıram. Yə, ədəd rəqəm fərqi yoxdur. Lap 15 yazıram. Mən bunun sağ aşağı ikinci var sıralama markeri. Burdan tutub baxın ora gətirəndə görürsüz işarə dəyişir. Burdan tutub aşağı doğru sürüşdürəndə heçsinə basmıram. Mən mausla sürüşdürürəm. Hamsı 15 düşəcək. Əgər control düyməsini tutub sürüşdürsək O zaman sıralanacaq. 15, 16, 17 bu ardıcıllıqla. Amma 2 rəqəm yazanda 2 ədəd, bunun tam əksidir. Bax yenə yadda saxlayırıq. Xatırladıram. Bir dənə ədəd yazsaq, istənilən 8 olsun. Heç nəsiz sürüşdürsəm, yadda saxlayın, keçin olmur. Yəni elə 8 8 gedir. Artma, azalma heç bir şey təsir eləmir. Amma kontrol düyməsini basıltsa, o zaman sıralanır. İndi əgər 2 ədəd yazsaq, yazıram 8 bir də 11 yazım. İndi ikisini seçsəm arasındakı fərq neçədir? 3. Baxın, 8-dən 11-ə aradakı fərq 3-dür. Mən indi bayaqlar nə idi? Heçnəsiz seçilmədi, 8 8 yazmışdı. Amma bu dəfə tərsində heçnəsiz artacaq aradakı fərq qədər. 8 11 14 17 bu formada. Amma kontrol eləsəm onda kopyalayacaq. Gördünüz? 8 11 8 11 Burda printdən sual salmırlar. Ağcaq YouTube kanalında var. YouTube kanalının ıı, canlı bölməsinə gir, orada Excel düsturlarını bir görəcənə atdı bir videolar. Bu də belə. Всё, Excel işimiz bu qədərdir. 5